Əgər Photoshop istifadə edə bilmirsinizsə, məncə çox şey itirməmisiniz. Çünki Google-un yeni süni intellekt modeli görünən odur ki, Photoshopu da tarixin rəflərinə göndərəcək. Artıq sadəcə süni intellektə yazılı təlimat verərək Photoshopda etməyi bacarmadığınız əməliyyatları Google-un süni intellektinə etdirə bilərsiniz. Məsələn, bu fotoda fonun rəngini dəyiş, fərdin köynəyini biznes görünümlü ağ geyimlə əvəzlə və optik eynəyi günəş eynəyinə dəyiş əmrlərini yazmaqla çox uğurlu nəticələr əldə etmək olar. Ən əsası, bütün bunlar pulsuz formada təqdim olunur və hamı üçün açıqdır. Beləcə Photoshopda dəqiqələr ərzində edə biləcəyiniz və etməzdən əvvəl ən azından istifadə edə bilmə bacarığına sahib olmalı olduğunuz əməliyyatları indi sadəcə bir cümlə ilə saniyələr ərzində icra etmək mümkündür. Bütün bunlar AI Studio Google.com saytına daxil olub sağ tərəfdən modeli Gemini 2.0 Flash Experimental seçiminə dəyişməklə baş verir. Bundan sonra lazım olan tək şey fotonu Google-a göndərib ardınca təlimatlar yazmaqdır. Belə dostlar, ümid edirəm bu məlumat sizin günlük rəqəmsal işlərinizi daha da asanlaşdıracaq. Videonu dizayner olaraq çalışan dostunuza göndərib artıq özünə yeni iş axtara bilərsən zarafatını etməyi unutmayın. Azərselin təqdimatında daha çox süni intellekt həllərindən xəbərdar olmaq üçün isə bizim kanala abunə ola bilərsiniz.